Messy, messy. O pompo de ovo. Atan yoktu evde ha? Yok benim. Süt demiş diye bayağı. Ha canım. İçimiz yemir ki adam. Yok bağladın ara. Buradan gele. Ha canım. Eşekler de var ya. Böyle bir o gün koşmuşsun eşeğiydi bu. Yok abi ay tamam. Bu bir şey küçük. Çıkış, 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 çıkış.
Yoksa buyur. Kaç yapıp paket ya. Ulan sucuk. Samir. Gel bunu kömeli ne olur. Tehdit edilmiş. Ne olursa, ne olur süzün ne olursa. Süzün. Dostlar, peynir hazırlayırıq. Südü ocağa qoyduq, isitdik. Bişirmirik, sadəcə isidirik. Və 40 dərəcə temperaturda olmalıdır südün istiliyi. Maya tökürük. Maya bütün marketlərdə satılır. 6 litrlik südə 1 xörək qaşığı. Yox, 1 çay qaşığı. 1 çay qaşığı dolu maya tökürük.
ve karıştırırız. Üzerini örttükten sonra sağda bakırıq 5 dəqiqə. 5 dəqiqədən artıq durmamalıdır. Yoxsa pendir rezin kimi çıxar. Üzərini örtürük və bax belə bir sitka qabının üzərinə tül səririk. 5 dəqiqə tamam oldu dostlar. Baxın bu formada olmalıdır. Üzərində su əmələ gəlməməlidir. Su əmələ gəlsə yaxşı çıxmaz, rezin kimi olar. Rezin kimi olmamaq üçün tez üstünü açırıq ki, üzü su verməsin, yumşaq olsun və belə bir tülün üzərindən süzürük. Az-az tökürük dostlar, suyu biraz sıxılsın, bir də əlavə edirik. Tam suyu süzülsün ki, pendir həm də belə hündür çıxsın da. Yığırıq böyrərini tülün. Hər dəfə tülün böyrünə yığırıq. Pendirimiz də hazırdır. Tuzlu suya koymuruq. Videonun başında da dedim, mənim anam həməşə pendir hazırlayan olur. Anam deyir, pendiri tuzlu suya qoymaq olmaz ilk əvvəllər. Birinci növbədə pendir hazır olduqdan sonra duz səpilməlidir. 1-2-3 gün tuzda durmalıdır. Öz suyunu çıxartmalıdır. Bu formada soyuducuya qoyuruq. Töküm ola? Yox, sən ola qoy. Hə, qalsın. Qaynar su tökürük, qatığı tökdükdən sonra
20 litre qatıqdı. 20 litri 10 litrli tökdük. Yer dar olmasın deyə. Təxminən yarım 2 stəkana yaxın su tökdük qaynar su. Baxın dostlar, artıq düyür-düyür yağlar əmələ gəlib. Soyuq su tökürük ki, yağ yığılsın. Soyuq su, bir qazanda soyuq su qoyuruq. Yağı içərisinə atırıq. Ayranını yumaq üçün bir də suya, təmiz suya atırıq. Qatığın yarısını hazırladım. İndi ikinci hissəni edirik. Thank you.
həmənki yağın suyuna atırıq ki, həm donsun, həm də ayranı təmizlənsin. Bu yağımız 1 kilo 200 neçə qram idi. Bir də çəkəcəm. Yağ çıxdı. Bir yarısını qoyuram ocağa şor olsun. Dostlar, bu qədər içərisinə duz tökürəm. Dostlar, artıq şor hazır olmaq məqamına gəlib çatır. Bircə dəfə ortadan ayrılsa, yəni qaynayan fason ortadan ayrılsa, altını söndürəcəyik. Çox rezin kimi olmasın, dənə-dənə olsun şor. Dostlar, artıq hazırdır, söndürürəm altını. Çox qaynamağa qoymuruq. Nəhrə yağından yumurta gəlir. Nəhrə yağından yumurta. Bu kənd məhsullarıdır. Çörək yeyək, duyuğu da hazırlayıram. Ayrandan duyuğu hazırlayacağım. Ayran mı? Yaşın şor elədi. Çəkdim, çəkdim sənə.
Təpənmə olmaz ha. Çəkəcəkdən təpənmə olmaz. Uşanda zəhər. Hatta qoca atmışam sənə burada. Amma düz durmadın ona gələrdi. Gel o tərəfə tərpəndin, gel bu tərəfə tərpəndin. Bak tərpəndin deyirsin, çənəmiz biraz əyri çıxıyorsan, bak təpənmə olma çəkəcəkdən. Oxşuyur mu? Həbdən oxşuyur. Bu da sənə çəkin. Buradan qılaf oxşuyur, beləsinə oxşuyur bak. Yüzü beləsinə oxşuyur, burası düz durmadı, qaçdı o yüzə, qaçdı bu yüzə. Şuluq. Çay? Hə, nə var? Çay, çək görəm. Çirəm, yox, sağ ol. Gəl, sənə çək görəm onu. Sənə çək görəm onu indi. Sənə mənə çək. Çək görəm sənə mənə. Bir yanaşaq, sənə mənə çək. Hadi çək görəm sənə, atan çək görəm. Çək görəm. Mən çəkə bilmirəm. Nə təsəksən çək, təbən mənə qəbulum çək. Çək görəm. Çək görüm sən də mənim. Nə təbrənsdə ilə də çək. Çək görüm. Çək. Tom nə çək? Tom olmaz. Tom adam utandı çəkə bilməz yani. Çək görüm. Bu ayran dolğasıdır. Bir ədəd yumurta. 4 qaşıq da un tökürəm. Altını söndürürük. Söndürdükdən sonra bişmiş düyünü içərisinə əlavə edirik.
Adam sağ. Getir o kabı altına sal. Olmaz, olmaz mesajım lan. Bir de bırak. Başına bağlı olur mu? Boğazına. Baktım. Ayran yoğamız. Qatığı israf eləmədik. Qatıqdan yağ hazırladıq. Ayranını ayran kimi içdik. Yarısını doğ elədik. Yarısını da şor elədik. Bu ayran yoğamız. Dostlar, şor 2 gün süzülməlidir. Amma biz çəkilişə görə məcburuq bunu tez verək. İndi göstərirəm. Hələ axşamdan asmışam, belə süzülübdür. Qayıdıb yerinə tökəcəm, yenidən süzsün, 2 gün dursun. Çünki şor dənə-dənə olmalıdır. Dostlar, bu bizim şorumuz. Bu da ayran döyğəmiz. Dostlar, nəzərə alın ki, bu yağlı qatıqdan olan döyğə deyil. Yəni fərqin tamında fərq var. Bu biraz ayran tamlıdır. Dostlar, xahiş edirəm kanalımıza dəstək üçün abunə olmağı, like etməyi unutmayın.